Fevralın 1-dən Azərbaycana gətirilən mini avtomobilləri üçün əlavə utilizasiya haqqı da alınacaq. Bu istehsal tarixi 4 il ötən nəqliyyat vasitələri üçün xarakterik olacaq. Nəqliyyat vasitələrinin utilizasiyası fondunun yaradılması haqqında qanunun qüvvəyə minməsinin maşın bazarına təsirini araşdırmışıq. Qanuna əsasən utilizasiya haqqı 2 halda alınacaq. Avtomobillər istehsal olunduqları vaxtdan 4 il keçdikdə 2 ildə 1 dəfə, istehsal olunduqları vaxtdan 10 il keçdikdə ildə 1 dəfə. O da avtomobillər texniki baxışdan keçərkən. Eyni zamanda mütəmadi olaraq dövlət texniki baxışı üzrə utilizasiya haqqı ödəniləcək. Utilizasiya fondunun maliyyələşmə mənbələrindən biri nəqliyyat vasitəsi sahiblərinin həmin fonda ödəyəcəkləri utilizasiya haqqları olacaq. Və utilizasiya haqqının da mahiyyəti odur ki, tutaq ki, avtomobil köhnəldir, artıq istismara yararsızdır. Qanunda nəzərdə tutulur ki, həmin avtomobil utilizasiyaya təhvil veriləndə onun sahibinə ya istəyinə uyğun Azərbaycan istehsalı olan avtomobil də əldə eləmək istəyirsə, güzəşt veriləcək. Həmin o güzəştin məbləği utilizasiya fondundan ona ödəniləcək. Əgər Azərbaycan istehsalı avtomobil istəmirsə, ümumiyyətlə avtomobil istəmirsə, onda ona bir dəfəlik ödəniş olacaq. Yeni qərar ən çox da avtomobil alqı-satqısı ilə məşğul olan şəxsləri düşündürür. Onların fikrincə, 10 il məhdudiyyətindən sonra utilizasiya haqqının da tətbiq edilməsi onların işlərinə mənfi təsir göstərəcək. Qabaqlar yerli bazarda maşınlar baha olduğu üçün biz gedirdik büdcəmizə uyğun ona görə də gətirirdik, xaricdən maşınlar gətirirdik. Bunlar da belə bir qərar çıxartdı ki, qanun çıxartdı ki, 10 ildən köhnə olan maşınlar olmaz. İndi də belə bir qanun çıxardıblar ki, 4 ildən köhnə maşınları hər il texniki baxışdan keçirdikcə rüsum ödəniləcək. Büdcəmizə demək olar xeyir eləmir, ziyan eləyir. Avtomobil gətirmək sərf eləmir. Gömülü düşünürlərin qaldırıblar deyin, heç sərf eləmir. Çünki qabaq gedib gətirirdin 1000 manat, 1500 manat, 2000 manat burayla fərq eləyirdi. Amma indi sərf eləmir gətirmək. Gündən günə rəşətləri çətinləşdiriblər. İndi də texniki baxışla bağlı yeni qərarlar çıxardıblar. Ekspert deyir ki, qiymətlə bağlı hələlik rəsmi qərar olmasa da, məbləğ elə də yüksək olmayacaq. Ona görə də yerli bazara əhəmiyyətli dərəcədə təsirindən söhbət gedə bilməz. Məbləğlər dediyim kimi çox da böyük deyil. Ona görə də avtomobillərin alqı-satqısı zamanı, idxalı zamanı ödənilən məbləğlərlə müqayisədə, yəni avtomobilin alınmasına, xərclənən vəsaitlə müqayisədə cüzi bir vəsait oldu ona görə. O nə daxili bazara, nə də idxala əhəmiyyətli təsir göstərə bilməz. Düzdür. Ola bilsin ki, ilk əvvəllər bir psixoloji bir şey yaranacaq ki, avtomobil sahiblərinin maliyyə yükü biraz artdı, amma biraz əslində cüzi bir şeydir. Nəqliyyat vasitəsinə texniki baxışın keçirilməsi zamanı utilizasiya haqqının yalnız bank, poç, plastik kart, elektron ödəmə sistemləri və ya internet vasitəsilə ödənilməsi də təmin olunmalıdır. Ayşə Rızayeva, Rüfət Vaqifoğlu, Gəncə.